Bəli, sizə xəbər verəcəm Aşıq Ələsgərdən. Aşıq Ələsgər bir gün bir toya aparırlar bunu. Bir ağanın toyu olur. Bu toyda yaxşı iştirak eləyir. Bunun qızına tərif deyir. Gətirirlər başdan ayağa buna bir qat libas verirlər. Yaxşı puxara papaq, vəznəli çuxa, arxalıq, sallama kəmər, gümüş xançal, məs qondarğa buna peşkəş verirlər. Daha öz paltarını qoyur xurcuna, xeyli də pulu olur. Bu paltarla evə gəlir. Evə gələndə arvad görür ki, Ələsgər ayrı cürə nişanda gəlir. Bu getdiyi paltar deyil, bu hancar işdir. Uşaqları bir-birinə vurur. Uşaqları ağladır, deyir, dədəniz ölsün, deyir, yetim qalın. Dədəniz də nə deyir, elə əyninə başına verir qazandığını. Daha demir ki, görək bu yetimlər nə geyinəcək, nə yiyəcək. Ay arvad, uşaqları zadı niyə qırıb batırırsan? Gənə fikir vermir Ələsgərə. Deyir, ay arvad, uşaqları qırıb batırma. Bu paltarı bir ağanın, bəyin belə qızına tərif dedim. Bu paltarı, bu livası mənə bağışladı. Qorxma, ona binəmdə pul gətirmişəm. Dedi, nə yaxşı tərif dəyənsən. Doğrudan da talar deyib ki, çıra dibinə işıq salmaz. O tərifdən bə mənə niyə demirsən? Aya başı üstü arvatı, niyə demirəm? Sana da deyim. Sazı köynəyindən çıxardıb, sazın zil bəndlərini kök elləyib, 14 muğamı başda tamam eyləyir. Götürüb burada bir kürdü gəraylıya, nə oxuyur tərəfindən, ərz eyliyə xoşbaxt olun. Ala gözlü nazlı dilber, ala gözlü nazlı dilber. Elinden haberin var mı? Elinden haberin var mı? Ağrın alma, yağrın alam. Dört bir yanın bahşa söğüt, dört bir yanın bahşa söğüt. Külünden haberin var mı? Niye dilber derdin almay, derdin almay, derdin alam. Dört bir yanın bahşa söğüt, külünden haberin var mı? Külünden haberin var mı? Ala gözlü, nazlı dilber, elindən xəbərin var mı? Dört bir yanın baxça söyüd, külündən xəbərin var mı? Dedi, nə qayrım, belə gül ağacı basırıydın, gül də pitiydi. Söyüd basırıbsan, söyüddə də gül olmaz. Hə, arvaz, qulaq as bir cəhə. Gel canın o zamanki geldin bize, o zamanki geldin bize. Kürme çektin ala göze, kürme çektin ala göze, ala göze. Zibilin çıkıldır dize, külünden haberin var mı? Aman aman ayrın almay, derdin almay, derdin alayım.
Zibilin çıkıza külünden haberin var mı? Külünden haberin var mı? O zamanki geldin bize sürme çektin ala göze. Zibilin çıkıp dizə külündən haberin var mı? Dedi yetimlerin qoyur köyü süpürəm. Biri Pəpə deyir, biri Məmə deyir. Bilmirəm hansına baxam. Hə, qulaq as bircə ayarvat. Yəni cavan vaxtına tərif. Gel canım ay balam ey. O zamanki geliniydin, kaburgası kaliniydin. Hayrın almay derdin, almay derdin alam. Kaynaniye zalimiydin, dilinden haberin var mı? Niye dilber derdin almay derdin, almay derdin alam. Kaynaniye zalimiydin, dilinden haberin var mı? Dilinden haberin var mı? O zamanki gelin idin, kaburgası qalın idin, qaynaniya zalım idin, dilindən xəbərin var mı? Nəman qaynanəm dilsiz idi. Həftə 8, bazar 9-a keçəndə mənlə əl-ələ qalxırdı. Hə, ay arvad, bizə qulaq az. Gel canım ey, ay canım ay. Oturursan benden hanekten, suyun kurtarıp senekten, suyun kurtarıp senekten. Ayrın almay derdin alay. Məmə çıxıb köynəkdən, məmə çıxıbdır köynəkdən. Tuluqdan xəbərin var mı? Gecədən xəbərin var mı? Ayrın almay dərdin, almay dərdin alay. Məmə çıxıbdır köynəkdən, gecədən xəbərin var mı? Gecədən xəbərin var mı? Çünkü uşağın biri su istədi, 50 sənəyə uzatdı ki, sənəkdə o su yoxdur. Onun üçün deyir, oturubsa mənlə hənəkdən, suyun qurtarıb sənəkdən, məmən çıxıbdır köynəkdən. Tuluqdan xəbərin var mı? Deyəndə dedi, ölmüşün əmir dedi, elə bildim ki, kəri qoymuşam, nə olar ki, işdə qalıb da. Arvadım möhkəm acığı tutdu. Dedi, mənim ciğerim, cehizim, nəyim varsa ver gedirəm. O vaxtı da nə olacaq, ya bir ki farmaş olacaqdı, ya bir ki kilim, xorcum filan olardı.
Bir də bir tavadan qazanılan, amma bunun da o qədir veşlə gətirməmişdi. Bircə tavası var idi, onun da bir böyrü dəli idi. Şakir dava, Ələsgərlə Şakir dava, Cehizindi qırıq tava, ayrın almay dərdin alam. Mehrindin altı şaha, malından xəbərin var mı? Aman aman ayrın almay dərdin alam. Mehrindin altı şahan, malından xəbərin var mı? Malından xəbərin var mı? Ələsgərlə Şakir dava, Cehizin də qırıq tava, Mehrin də altı şaha, malından xəbərin var mı? Xoşbaxt olun.